Xoşdur deyə əziz dostlar, xalq hazırda Cəlilabad rayonunun Darlıq kəndindəyəm. Vətəndaşların çağırışına gəlmişəm. Eşidək, dinləyək bu gün vətəndaşların problemi nədən ibarətdir. Buyurun öz təqdim olunuz, zəhmət olmasa. Çocuğum, adı, famurda kimsən kim? Abbas Sofirəngiz. Şikayət üz nə ilə bağlıdır ana? Nə ilə bağlıdır? Məktəbim yox, yolum yox, şəraitim yox. Xala qurban, iki dənə mənim nəvəm var, məktəbə getmir. Kör olub uşaqlar, məktəb bilmək nədir? Şəraitim budur da, bundan sonra şəraitim nə olacaq? Həkim yox, xəstəxana yox. Bir dənə azad olmağa adam həkim tapılmır, onu azad eləyəsən, uşaqlar tələf olur. Belə yaşamaq olmaz, belə hökumətimiz bizim canım qurban hökumətimizə. Varsa bizə əlac eləsin. Varsa bizə əlac eləsin, bizi bu xatadan, baladan qutarsın. Yəni kəndimizdə məktəb yoxdur? Yoxdur, yoxdur. Kəndimizdə məktəbimiz 20 il bundan qabaq budur, bu da üçüb dağılıb. Gedən yoxdur, biz hayna gedək, nə tər eləyək, başqa dönəmiz. Yolumuz yox, torpağımızı alıblar. Bir dənə bir torpağımızı alıblar əlimizdən, bir qarış torpağım yoxdur əkin əkmə. 30 ildir torpaq. Biçim biçmə. Kimlər alıb əlimizdən? Kimlən alıb? Alanlar. Zirəhlər, pullular, hökumətin bundan xəbəri yoxdur. Hökumət bilməyə belə şeylər var. Ancaq mənə bir əncam çəksin, mən də yaşamaq istəyəm. Bəy, heç olmasa cavanlıqda yaşamamışam, qocəliyi də yaşayam. Aşıya dönüm, sənə qurban olum. Gəlibsən, bir dənə əncam çək. İşıqlandır bizim bu həyatımızı, bizim bu keçimizi. İşıqlarınız nətərdir? İşıqlarımızı özümüz düzəldir. Gah yanıq, gah sönüq, gah qırılıq. Bax, bax usturbalara bir dənə fərri başlı usturba yox. Özümüz düzəldir, gözümüz yandırıq. Bəs bu yaşda siz necə həkim? Həkimsiz, həkimsiz. Bu da ölüyəm, dərdimə dərman eləyə bilməyəm. Kimə gedim, kimdə qalım? O da ged, pirişivdə qal, bu da ged, pirvolnədə qal. Kimdə qalım, həkim mənə müayənə eləsin, baş ödün. Sənə qurban olum, gəlibsən mənim dərdimə çarə elə. Mənim hökumətimə, mənim dilimdən denən belə bir adam var orada ölü. Ölü də ölüyəm də hələ sürünəyəm. Başa düşdüm. Buyurun, siz də özü təqdim edin, zəhmət olmasa. Qurban Qatəm Xanavqan, Dağılkən sakinim. Bizim yolumuz yoxdur. Torpağımızla əlimizdən. Suyumuz yox. Məktəbimiz də yoxdur. Məktəbimiz Sovetlər İttifaqına bunu tikmişik, xalq çıxıb bunu. Bu da bu vəziyyətdədir. Uşaqlar deyilər ki, biz məktəbə gitmək istəyik bu məktəbə. Ancaq məllin yoxdur dəstəyəm bu məktəbdən. Bizim pay torpaqlarımız, yolumuz, suyumuz. Ümumiyyətlə, burada şərait, yəni... Qazımız yoxdur, məntiqəmiz yoxdur. Qaz yoxdur, bəs nə ilə yemək pişiririz? Bu meşənin qırıntıları ilə, tökülənlə ilə, onunla. Tökülün meşədə qırıntıları, onu gətirib cəmaat yandırırlar. Əlmə ilə, arabə ilə, kimi nəyim çalışacaq, onu gətirib yandırırlar, donanırlar. Rayon üzrə hakimiyyətin xəbəri yox, vardı sizin kəndinizdə? Bəli, gəlib, gəlib, burada olubdur. Cənab İcraşı, mən dedim ki, cənab İcraşı, mən partabımı verin. Ya vermiyorsa, mən çıxıb ikinci bölgə deyim, yaşayım orada. Orada mən partabımı versinlər. Dedi, heç yer demək ki, mən sizi partabımı təmin edəcəm. Yoluzda, suzda, hələ heç bir tədbir görməyib bizə. İşimiz də yoxdur, yəni yaş ağacdan kəsmişik biz. İş ağacdan bağlamışlar, onu yağış yağanda... Bir üstürba paqlayırlar. Üstürba, toki verici, baz yemini verir. Siz də özü təqdim edərdiniz, cənab. Sariyevə nahiyyət ilal qızım. Mənim odur, nə yolumuz vardı. Bu qədər hökumətimizə, bizim bəlkə 40 dənə, 50 dənə dövlətimizdə hərbiçimiz olubdu, hərbiyə gedib qayıdıb. İndi də 8-9 dənə uşağımız hərbidədir, elə bu dəqiqə. Yəni ki, biz heç bu hərbiçilərimizə də qiymət qoymadılar, bu kəndi düzəltmədi. Axı, hərbiçilərimiz gedibdir ana-bacının yolunda dur bu hərbidə, o qrənistə. Nə yolumuz var, nə kəndimizin şəraiti var, nə işığımız var, nə qazımız var, nə torpağımız var, nə həkimimiz var, nə məktəbimiz var. Bala, feyli həyat sürüydə biz. İlan kimi sürünür. Ondan başqa nə deyim sənə, başa dönüm. Prezidentimizdən xahiş eləyəm. Bunu eşidən zaman bizim bu kəndi dərdinə bir əlac eləsin. Bəli, bəli, başa düşdüm. Siz də özü təqdim edin, zəhmət olmasa. Qurbanov Məmmədəli Sarvalıoğlu. De, hər şey göz qabağında görürsün. Mənim deməyim artıqdır. Hər şeyi görürsün. Su yox, yol yox.
qaz yox, məktəb yox, bir ferşil məntəqəsi yox. Pay torpaqlarımızda ki, bilmək yoxdur, biz torpaqdan məhrumuq. İndi hər kəsin həyətində bir tərəvəzən zaten əhtiyacımədə başqa bir yoxdur, heç nə yoxdur. Bəs islahat vaxtı, yəni sizə torpaq sənət vermədilər? Xeyr, verdilər, aldılar. Demə saxtaymış, verdilər də aldılar. Saxta deyir. Verəm, verəm, saxta mənim üçün. Pasportu zadı hamısı var məndə. Biz də təqdim edəcəyik mətn. Abası bənzədə xanlar oğlu. Sən kəndin sində məşəm yanında taksi. Qardaş, yolumuz yox. Pay torpağımızı vermişlər, sənədlərini də vermişlər. Gəldilər, aldılar, aldılar, apardılar. Bir ilə bir dəfə əkdik. Qoçlar tutdu, elimizdən aldı. Suumuz yox, işim. 60 ildə 50 ildə işıqları çəkiblər. Stol başı gündə bir dənə tölə yanı, ev yanı. Tüvəldən yoxdur. Özümüz, göyəsi olmasa stolbanı ver, stolbanı gətir, ver, qoy özümüz düzəldir. Pəhlə sənin lazım deyildi, qoy özümüz bastıra. Yol yoxdur. 75-75-liyinə adamı, arvad xeyləxə azad olanda onu xəstəxanaya aparamıyor. 75 özü gələmiyor yolda. Allah and olsun. İki dəfə bir güclə gedib gəlir. Neçə vaxtıdır şərait, yəni bu vəziyyətdədir? Ha, ömürlük. 73 yaşım var, elə mənim 73 yaşım var. 8 qardaşı hamısı köçüb, bir dənə mən qalmışam. Bu kişinin 6 oğlu var, hamısı qaçıb. Şərait olmayıb, qaçıb çıxıb gedib. Belə hamısı, burada bəlkə bir 50-60 cavan evlənib, görüb mümkün deyil də, iş yeri yox. İş yeri yox, qardaş, qazanc yeri yox, heç kənd dağılıb çıxıb gedib. Kəndüz neçə evdən ibarətdir xalqımız? Kəndimiz 21 idi. 21 idi, elə 21 də var buradadır, ancaq qaçıb hərəsi bir dərmada qılıb. Artım yoxdur, artım yox. Artımlar hamısı qaçıb. Deməyəm, 8 qardaş bizi köçüb gedib. 50 dənə ev köçüb aşağı. Cavan, cuvan, qoca hamısını saymışam, 50 dənə ev yox, mümkün 50 dənə ev azdır. Yəni evi kəndüz boşalır. Boşalır. Görürsən, bu 4-5, o da şəhərdə idi, gəlibdir, 4-5 nəfər bu kişi, 4-5 nəfər zənə. 5-6 ilə tam boşalacaq, heç qalmayacaq. 15 dənə ev qalıb, o da kiçik. 5-6 ilə qutarıb gedəcək. Siz də özü təqdim eləyərsiniz. Mirzəyev qardaş xan, anam oğlu. Qardaş, deyilənlər dedilər də, bizdən böyük olar, bax o yaşlıdır birinci, bizdən de. Bu biz əvvəldən sənədir. Bax bizim nə yolumuz var, nə suumuz var, nə ümumiyyətlə biz yaşayırıq, elə belə yaşayırıq. Tifeliyə həyat yaşayırıq. Bax mən sənə açıq. Biz tifeliyə həyat yaşayırıq. Biz həyat yaşayırıq. Mənim 73 yaşım var. Elə belə tifeliyə həyat yaşamışıq. Bax gedirik meşədən odun getməyə qardaş. Meşə bəyi buraxmayıb. Deyir ki, buraxmayan mənim ayağıma vur elə. Ondan da ötürü biz məsələn qalıb. Meşə qalmayıb. Meşə qalmayıb. Meşədə qalmayıb. Sən gəldin də gördün qaz bizdən burdan oraya neçə kilometr yoldur. Bu da qaz çatırdı bizə. Gəl çəkmə elə. İşığı baba bu kişi meşə bəyişdir. Mən açıq sənə deyim. Bunun hesabına bax bu usturbalar var. Allahına qonun bax bu kənddə qiyas adında bir kim. Ondan ikimiz bax qazmışıq, basdırmışıq. Bax neçəsin. İşıqçılar basdırmır. Deyir bizə sərf eləmir. Tabii neçə mənim indi aparacağım həyətimə. Bax usturba. İşıq dirəkləri meşə ağacları. Yox, meşə ağacları. Bax neçəsin bağlayırlar. Yaş ağacların. Bilirsən, mənim o da həyətim də sənə gedək göstərəcəm sənə, bax çəkiliş elə. 100. Çəkiliş eləyəsən, mənim həyətim də bax tel qurulu, bağlamışam, pres bağı ilə, işbalayla bağlamışam, qoy zamxanını verib, evi yandırmasın. Bax gedək, bax çəkilin. Aqsaqqal, bir şey soruşum, bu, yəni həqiqətən də bu bina məktəb idi. Valla məktəb, mənim oğlum burada dərsdir. Mənim oğlum burada dərsdir, bax ki, mənim oğlum sinir müəllimi olub, burada dərsdir. Məktəb olmadı, çıxdı, getdi. Əlbəttə istəyirmişik. Hər bir şey bir alıb. Bağlandı məktəb. Öz ciblərinin pulu ilə. Nə təzir uşaq məktəb bağlandı, uşaq olmadı. Uşaq olmadı. Yəni cavanlar hamısı köçdü. Bəli. Bəli, köçdü, getdi də uşaqlar. Cavanlar hamısı uşaq olmalıdır. Nədir? 5-6 dənə uşaq var dərsə. Bu da bunun 2 dənə nəvəsi var. Bax bunun 2 dənə uşaq var. İndi gəlsinlər, bax Əli belə ilə, nədən bu neçədir? Durum sənə belə üzvə baxacaq. De də bu neçədir? Bilmək 2-dir, 3-dür. Bir dənə məktəb yetirin, mənim balalarım məktəbə getsin, heç nə sizdən. Bizim cənab prezidentimiz həmişə deyir, təhsil bizim gələcəyimizdir. Gələcəyimizdir, mən hey baxıyam televizora. Heç iş görə bilməyim, elə ancaq ondan başımı yalladıyam. Bir düzə baxıyam, prezident deyib, bir dənə təhsilsiz uşaq qalmasın. Bəli. Qalmasın, qalmasın. Mənim balalarım körüb. Gözəl göyçək balalarım.
5-6 tane uşağıdı, hamısı kalıbdı. Ha, biz indi bu zulümdür kardeş. Bak sana ben açık söhbət edeyim. Bak yolumu, yolu geldin gördün de. Kışta ben... Allah'ın tarınakı. Bak kışta bu dedi de. Bak bir traktör gelir, sepli traktör gelip para bilmiyor burada kastem. Yolda öyle. O kendi evi var ya bende. Oraya hastahananı, o köz bağı çattı, o hastahaneye çattı. Çatmadı, öyle yolda öyle. Getir bir kabristanımız var burada. Bastırok, 40'ına zel ağladı o. 40'ı kurtarandan sonra her şeyden gelmiyoruz kefinde oldu. Vessalam. Biz bu cür yaşamışız. Suğumuz yok. İndi çay kuruyacak. İndi bizim malımızda. Özümüzde venosada olacak. Közbulaktan gidecek. Eşeği olan. Maşinle. Kimin teknikası var? Benim yokum mesela teknikası. Ben indi buna yalvaracağım. Eşeğiyle getirecek. Eşeğiyle getirecek. Eşeğimizi de çekecekler. Bu ciddi zaten vatacadan gelirler eşeğiyle. İki tane her hakkı koyu eşeğiyle. Sen gidiyor su getirir. Közbulak kendine. Ağdaş kendine. Siz de özü takdim edin. Kurban abim Ali Çıxan oğlan oğlu. Cəllabadan Ağdaşı Ziranı Mahindəlin Darlıq kent sakini. Demək olar ki, mən ən başlıcası birinci hər bir şey. Mən Cəllabad rayon icra hakim başçısına da demişəm və hətta sözümü də eşidib sağ olsun gəlir də. Təhsilin olmayan kətdə, təhsili olmayan xalqın gələcəyi yoxdur deyiblər. Cənab prezidentin bu hər birinci sözündə bu kəlmələr işləyir. Hər şeyin başında təhsil durur. Əfsuslar olsun ki, biz bu təhsildən geri qalmışıq, qalırıq da qalmaq üzrəyik də. Bizim bu xalqın, bu gələcəyin, sabah bax, biz bu gündə dünyamızı dəyişdik, getdik. Bu yerdə qalan gənc uşaqlar nə edəcək, kimə dərdini deyə biləcək? Çünki bu adamı deyək yoxdur, sabahı yoxdursa, oxumayıbsa, bu gedib kimə nə deyəcək? Bu bundan qabaq elə bu dəqiqədə mətbuata çıxır hindular. Artıq o hinduları əhəlləşdiriblər, onlara təhsil veriblər. Amma bizim bu cür Azərbaycanın güya da dünyanın 210 ölkə arasında iqtisadiyyatı ən yüksək səviyyədə 25-ci yerdə iqtisadiyyatı olan ölkənin xalqı bu qədər işıqsız, tibb məntəqəsiz, məktəbsiz, yolsuz, susuz qalar. Ümumiyyətlə demək istədim, sərhədə yaxındır kəndüz. Sərhədə bir müəyyən qədər var, bəli, İran sərhədinə yaxındır. Kəndüzdən sonra kəndlər yenə var? Bəli, var kəndimiz, onlar bizdən də azacaqlı vəziyyətdədir. Hətta elə o Axtaxana kəndi var, onun, o kəndin yaşayışın demək olar ki, biz yenə heç olmasa bir çətinlikdə bir hamilə qadınları vaxtında çatdırmaq biraz da asan da olur. Amma onlarda əgər uşaq ölümü bizdə 5 dənədirsə, orada 15 dənə, 20 dənədir. Orada kör boğazlığı partlayıb, kör boğazlığında məhv olan adam var. Hamı bilir onu. Onu heç birə çıxarda bilmədilər. Sizin kəndinizdən sonra o kəndi... Axtaxana kəndində. Axtaxana kəndi. Özə o ayrılıb, o kəndi iki yerə bölünüb. 50-dən çoxdur evlər. Yaşayış orada böyüdü. Əfsuslar olsun, yaşayışı böyük olan, demək olar, hər bir şeydən olar. Yenə biz biraz yaxınıqda əhaliyə... Sivilizasiya. Sivilizasiya bir az da olsa yaxın. Amma onlar vəhşi dəhşət dərəcədədir. Onların anlatmağa, onların danışmağa nə yerə, nə kitaba, heç bir şeyə sığan bir şey deyil. Mən cənab prezidentdən xahiş edərdim. Bizə, yəni o kənd əhalisinə ürəyə yanan məmurlardan xahiş edərdim ki, heç olmasa az da olsa, düzüz olsa bizə bir nəzər yetirsinlər. Biz, mən özüm Əfqanistan veteraniyəm. 2 il 11 gün müharibədə olmuşam. Əfsuslar olsun, hələ ki, hələ mən onları da istəmirəm. Dövlətdən heç bir şey görməmişəm indiyənə qədər. Bir dənə olsun yardım, heç olmasa bir sözümü yeşidələr ki, bu günləri 44 gün müharibədə Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Amin. Bundan sonra olan orduda yaşayanlarımızı, gedədənləri də Allah hamısını can sağlığı versin. Allah o mənfur ermənilərə lənət eləsin ki, amin. Bundan sonra ordumuza Allah elə qüvvət versin, amin. Prezidentimizə elə qüvvət versin, sözü hər yerdə keçərli olsun ki, bu gün bizi də nəzərə alsınlar. Bəli, çünki bizdən bu dəqiqə qazilər də var, Axtaxana kəndində 5 dənə, 6 dənə qazı var. Bizim bu kətdən 4 dənə Əfqanistan müharibəsinin iştirakçısı var. Heç olmasa bizi, hər bir şey, vətəndaş kimi bizi qəbul etsin. Hər bir şey qoyur, qazi kimi də yox. Onlar vətən, bir dənə yeganə Azərbaycan vətəndaşı kimi xahiş edirəm, bizi nəzərə alsınlar. Bir də sizdən onu soruşum. Nənə düz şəhid anasıdır. Bəli, nənəsi, nənəsi. Şəhid nənəsi. Nəvəsi şəhid olub. Şəhid anam. Şəhiddir nəvəm, şəhid. Heç olmasa onun şəhidliyinə hörmət edin. Mənim balalarıma bir əncan çəkdim, bala başı ödün.
Neçə vaxtdır? Yəni əvvəldən sizin şəraitiniz bu kənddə bu vəziyyətdə. Elə belə olub. Belə belə də olub. 1863-cü ildə bu kənd qurulub. Mənim babamın atası bu kəndin abadlığında o iştirak edib. Abasalı abad olub bura. Həmən o biz də onun nəvə nəticələriyik. Bəli, bəli. O kim dözməyib bu şəraitə dözməyib. 60-dan çox adam çıxıb bu kənddə. Bir dəfəsi getdim zada məktəb direktorunun yanına. Deyir rayona, nə deyirsiniz ona? Mari müdürünün yanına. Dedi ki, adam elçin ağlamaz. Elçin ağlarsan gözlərinə kör olarsan. Dedi mən ki, kətlicə körük, görən gözümüz yoxdur. 50-cə körük. Ha ondan sonra dedi gedin tikin məktəbi. Müəllim verirəm. Ona gəldi, bunu qonqartdıq burada. Ondan bir iki il oxudu, uşaq zat belə də gəldi, dərs dedi. Ondan sonra o da dedi, mən bu yolu piyada gəlib gedə bilməyəm. O köz bulaq kəndindən de. İntihar elədi, gəlmədi. Oradan da qaldıq belə. Kəndüzdə icra nümayəndəliyi var. Ağdaşa baxır. Məktəb üzdə yoxdur, qaz da yoxdur. Yolda, işıq da. Qazımız yox. Ən çəlliyəli yoxdur qırılıq susumuzdan. Mən sənə su yolla su, bizi yoldu, sudur, tip məntəqədir. Eşşəklə, valla, bax, indi görəcək, indi bir aydan sonra quruyacaqsın. Bak, görəsən, nə zülüm çəkəcək. Su daşıya bildik, qardaş, su ilə bizi, bak, yolumuz yox, suumuz yox, məktəbimiz yox, işıq. Məşələrimiz də qırıldı, surada sənə gördüm. Məşələ qırılmasıyıb, çaylar su qoymazdı. Ekologiyanın nazı, Muxtar Babayev qətti bu. Ekologiya baxmır. Ya John Deyəkdir, meşə deyəkdir. O da dəfələr məhzələr şəhələ. Bir aydan sonra bizim bu çayda bizim meşələ baxışlar. Bizim gələcəyimiz var, nəvə nəsəmiz var. Bu ekologiyanı qoymaq lazımdır. Amma buna baxan yoxdur. Bizdə nə görsək, Əsbəz Əl sahib var. Eyməndən pis adamdır. Eymən onun yanı yaxşıdır. Belə əziz dostlar, yayımı mütləq bəyənin, paylaşın. Ümid eləyirəm ki, dövlətin adəti qurumları maraqlanacaqlar. İnsanların da haqqı vardır rahat şəraitdə yaşamağa. 2023-cü ildə insanların şəraiti olmalıdır. Ümid eləyirəm, bu çəklişdən sonra bir diqqət ayrıla. Cənab Prezidentimiz bu insanların şəraitini görə və dövlət bəncam qıla. Sağ olun, var olun, sağlıqlı qalın.